Mətbəx mebeli yığılıb alıcıya hədiyyə olaraq təhvil verilir. Evin pərdələri də mövcuddur. Onu da qeyd edim ki, hamam ayaq yolunun aksesuarları qurlaşdırılmayıb, amma qurlaşdırılıb alıcıya təhvil veriləcək. Dostlar, sizləri çox gözəl rəqəmə satılan kupçalı 3 otaqlı evdən tanış etməyə gəlmişəm. Gözəl məhəllədə də yerləşir. Qapıya kimi asfalt küçə. Maşallah gördüyünüz kimi. Bu gördüyünüz evlər ki var ha, bunlar hamısı satılıb dostlar. Hamısı satılıb. Bir ədədi qalıb. Həyətinə maşında daxil olur. Torpağın da evində kupçası var. İpotekaya da tam yarayır. Alıcıya bank pulu ayırırsa, banka salıb əldə eləyə bilər. Qiymət olaraq da istəyirəm elə qiymətini qeyd edim. Qiymət 72 min manatdır. 72 min manata satışa çıxır, alıcıya endirim də olacaq. Sağda evin qonaq otağıdır, geniş. Solda da evin mətbəxidir. Xanımlara doğma olan ərazi. Mebel də sözünü deyir. Yataq otağı, ailə otağı, yəni geniş yataq otağıdır. Bu gördüyünüz də ikinci yataq otağıdır. Sanitar qovşağı da bu ərazidə yerləşir. Təbii ki, aksesuarlar da quraşdırılacaq. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Qiymət 72 min, alıcıya endirim olacaq.